Videoya başlamamışdan öncə xəbəri daha çox insana çatdırmaq üçün videonu bəyənməyinizi xahiş edirik. Ermənistan Müdafiə Nazirliyi Azərbaycanla sərhəddəki problemin hərbi yolla həllini istisna etməyib. Məsələ sülh yolu ilə həll olmasa, yəni Azərbaycan hərbçiləri heç bir şərt irəli sürmədən əvvəlki mövqelərinə qayıtmasalar, Ermənistanın silahlı qüvvələrinin problemi başqa cür çözmək haqqı var. Bura məsələnin güc yolunun zamanlaması daxildir. Bizim media mövzu ilə bağlı hərbi ekspert Ədalət Vediyevin fikirlərini öyrənib. Ekspert bildirib ki, sərhəddə bəlli bir gərginlik var. Bu gərginliyin səbəbi birgə bəyanatın imzalanmasından 6 ay keçməsinə baxmayaraq, Ermənistan silahlı qüvvələrinin Azərbaycana aid olan ərazilərdən çıxmamasıdır. Azərbaycan istənilən halda birgə bəyanatın şərtlərinə uyğun olaraq, orada yazılan bütün bəndlərin yerinə yetirilməsində israr edəcək. Bu bəndlərdən hansısa birinin yerinə yetirilməməsi isə Ermənistanın daha ağır zərbə alması ilə nəticələnəcək. Paşinyanın sərsəm bəyanatları çox olub. 6 ay əvvəl üstərəfli razılaşmanı hansı şərtlər altında imzaladığını nə tez unudub. Girməyə sıçan deşiyi axtarıb, dabanından qığılcımlar çıxaraq qaçdıqları vaxtı yenidən xatırlasalar yaxşı olar. Azərbaycan qalib tərəfdir və heç bir yeni şərtlər irəli sürməyib. Biz sadəcə olaraq imzalanan birgə bəyanatın şərtlərinin tamamının yerinə yetirilməsini tələb edirik. Əgər biz Laçın dəhlizini ermənilərə 6 ay qabaq təqdim etmişiksə, onlar da bizə eynisini Zəngəzuru təqdim etməlidirlər. Əks halda biz də Laçın koridorunu bir qədər bağlayıb Zəngəzur dəhlizinin açılmasını gözləyə bilərik. Bunu çox rahatlıqla edə bilərik. Əlimizdədir. Sərhədlərimizin tam bərpasına nail olacaq. Bir qarış da olsun torpağımız işğalda qalmayacaq. Azərbaycan əraziləri mövcud razılaşmanın şərtlərinə uyğun olaraq tamamilə boşaldılacaq deyə Ədalət Verdiyev fikrini tamamlayıb.